Rural Merkezi Hastanesi'nin həkimi Rafael Aliyev'e pensiyayla bağlı çıkmak için hemen 1000 manat pul vermiştim. Komissiyadan keçdim. Keçəndən sonra 15 gündən sonra mənə natamam doldurmak için mesaj, telefonuma mesaj geldi. Kanalımıza müraciət edən Astara rayon sakini Mehman Əskərov iddia edir ki, ondan Astara rayon mərkəzi xəstəxanasının həkimi Rafael Əliyev pensiya düzəltmək adı ilə 1000 manat pul alıb. Daha sonra isə ona imtina gəlib. Verdiyi pulu geri istədikdə isə ona pul geri qaytarılmayıb. O bununla bağlı xəstəxana rəhbərliyinə müraciət etdikdə isə baş həkim Oktay Əmrullayevin 4 nəfər işçisinin ona hücum edərək döydüyünü deyir. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək həmin şəxslərlə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı video sujetdə. Müraciətim bununla bağlıdır ki, Astara rayon mərkəzi xəstəxanasının həkimi Rafael Aliyevə pensiya ilə bağlı çıxmaq üçün, pensiya bərpa eləmək üçün ona mən 1000 manat pul vermişdim. 1000 manat pul vermişdim. O komissiyadan keçdim. Keçəndən sonra 15 gündən sonra mənə natamam doldurmaq üçün mesaj, telefonuma mesaj geldi. Mən də təzədən Astara rayon xəstəxanasına getdim. Dedim, həkim, bana cevab belə gəlir. Dedi, sən təzədən keçməlisən. Mən də deyim, mən istəmirəm, mənim pulumu qaytar. Mənim pulumu, mənim sənədlərimi mənə qaytar. Həkim deyir ki, yox, mən səni tanımıram. Rafael Ali, həkim deyir, mən səni tanımıram. Bunun üçün mən Astara rayon baş həkimi Oktay Əmrullayevin yanına getdim. Dedim, bəs belə. Dedi, yox, mən həkimlərə tapşırmışam, bizim burada Astara rayon mərkəzi xəstəxanasından pul götürülmür. Pul götürülmür, burada ola bilməz pul verəsən. Dedim, mən ona pul vermişəm. Buna baxmayaraq, indiyə günə kimi nə mənim sənədlərimi, nə də mənim pulumu qaytarır. Mən bugün mərkəzi xəstəxanasının baş həkimi Oktay Əmrullayevin yanına getdim. Oktay Əmrullayev dedim ki, bəs mənim sənədlərimi ver mənə. Sənədlərimi, mənim kağızımı ver mənə. Çünki mən 12 ildir Lənkəranda qeydiyyatdayam. Dedi, sənədlərin yoxdur məndə. Mən gördüm ki, mənim sənədlərimi öz üstümün üstündə qoyub. Öz sənədlərimi oradan götürəndə 4 nəfərdən ibarət mənim üstümə hücum elədilər. Mənim üstümə hücum elədilər, mən vurdular. Buna baxmayaraq, mən dedim sizin barənizə və yuxarı təşkilatlara, Respublika Prezidentinə, baş prokuroruna məlumat verərəm. Mənə dedi ki, sən harra gedirsən, get. Mən heç kimdən qorxmuram, mən qanunla işləyirəm, yaxşı eləyirəm. Xahiş edirəm sizə, hörmətli prezident, sizdən xahiş edirəm. Hörmətli prokuror, sizdən xahiş edirəm. Bu Astara rayonun baş həkimi Oktay Əmrullayev barəsində tədbir görməyinizi xahiş edirəm. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.